Müdafiə Nazirliyindən yeni açıqlama. Kəlbəcər istiqamətində vəziyyət gərgindir. Ermənistan silahlı qüvvələrinin yanvarın 11-i günorta saatlarından etibarən başlattığı təxribat nəticəsində Azərbaycan-Ermənistan dövlət sərhədinin Kəlbəcər rayonu istiqamətində vəziyyət gərginləşib. Qeyd edək ki, Kəlbəcərdə Azərbaycan ordusunun bugün bir əskəri şəhid olub. Müdafiə Nazirliyindən bizim mediaya verilən məlumata görə Azərbaycan ordusunun bölmələri qeyd olunan istiqamətdə heç bir aviasiya vasitəsi və artilleriyadan istifadə etmədən qarşı tərəfin susdurulması məqsədilə adekvat cavab tədbirləri həyata keçirir. Hazırda əməliyyat şəraiti bölmələrimizin nəzarəti altındadır. İzin media.